Usta salam. Salam. Yorulmayasan. Nətərsən, nə var, nə yox. İşin avan olsun. Nə iş görürsən maşallah. Bir de yavaş yavaş. Besetkanı yığırsan. Xeyirli olsun qardaş, xeyirli olsun. Maşallah gözəl çıxır amma. Baxa bilərsən. Bu ağlay daşından da düzdür usta. Evi də biz yığdıq da düzdür. Kolonları, ondan sonra bu dekorativ vəbşe superin superi çıxıb. Baxa bilərsiniz. Bu dekorativdir. Hörmətli izləyicilər. Bu da bax şuba dekorativ deyirlər. Bunu özümüz faska yaratmışıq. Bax, ideal vəziyyətdə. Çox gözəldir, maşallah olsun. Allah xeyir versin. Usta, bu ağlayın keyfiyyəti necədir? Deyə bilərsən, hə? Necədir? Yaxşı yaxşı. Gülbaxın daşıdır, təmiz daşıdır, baxa bilərsiniz. Super daşdır. Kim istəsə müraciət eləsin inşallah. Gələk onun da evini işləyək. Düz deyir Ayaz müəllim. Sağ ol.